Selamünaleyküm. Ben bugün yine sizi şəhərə, paytaxta en yakın mesafelerden biri olan bakın, bak bu Siyəzərlə Gilezin arasında 5 parmak dağı görürsünüz. Bakın orada görsənir. Bak burada da bakın bu cür. Bu bizim dənizimiz görürsünüz. Uçsuz bucaqsız, ne maşallah, ne güzel təbiət. Baxın, bax, görürsünüz. Demək olar ki, 5 parmaqdan da hündür dağdır. Burada bundan böyük dağ yəqin bir də Şah dağ olar. Baxın, görürsünüz, gəlmişik. Burada gəlmişik çaşır yığmağa nəsə. Elə. Bax, gəldi. Eyni zamanda istəyən bax, sizə çəkiliş eləyim, paylaşım. Görün bak. Bura biraz soyuqdur. Bugün aprelin 4'ü 2025-ci il. Hava tutkundur, ancaq ona baxmayaraq gəlmişik istirahət eləməyə, gəzməyə və sizinlə paylaşım edirəm. Bunu adımlar üçün əsas çəkirəm ki, imkanları məhduddur. Bəhanə edirlər ki, imkan yoxdur, istirahətə gedə bilmirik. Bizdə istirahətlərində hamı fikirləşir ki, xarica gitmək lazımdır. Türkiye, Gürcistana və yaxud başqa ölkələrə. Bax, vətənimizin, bax, paytaxtın yaxın məsafəsində təxminən 200 kilometr yol yoxdur. Və gəlirsiniz bura. Bax, bizim gəldiyimiz maşına baxın, Forddur, adi Forddur. Bura daha yaxşı gələ bilər. Sovet maşınları da gələ bilər. Deyim sizə, belə bir problem yoxdur. Bir yağış olsa, palçıq olsa, hə, o biraz narahatçılıq yağı. Ancaq belə bakın ne güzel. Bak bu da bizim dediğim denizimiz. Bak bu da bak 5 parmak dağı. Görürsün, bak ben gösteririm, yakınlaştırdım ki lap rahat göresin. Bak bu da bizim denizimiz. Bakın görün. Ah, uçsuz bucaqsız güzel təbiət, hava, mühit təmiz. İnsanlar hərdən bir mühiti dəyişməlidirlər. Bak bunun için o kim ki gəzməyə imkanımız, vəsaitimiz yoxdur. O adımlar üçün çəkirəm. Baxın, görün. Bunun üçün səhər tezdən çıxın, gəlin, gəzin. Gəzin, bax. Görürsünüz, burada uşaqlar özləri üçün bax, kebab hazırlayırlar orada. Hazırlıq işlər, tədarük görülür. Ən yüksək dağın başındayıq, baxın. Dediyim kimi, bax, 5 parmaq dağı bizdən aşağıda qalıb. Görürsünüz. En hündür dağın başındayım. Gelmişik, gələrkən çalışın istirahət eləyin.